أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين. Temizliğin mahiyeti. Allah-u Teala'nın huzuruna temiz halde çıkmak emredilmiştir. Müeyyen ibadetler yerine getirebilmek için bedenin, paltarın ve ibadet edilen yerin pisliklerden temizlenmesi farzdır. Allah-u Teala belə buyurur, paltarını temiz saxla. İbrahim'e ve İsmail'e de, evini, Kabe'ni tavaf edenler, orada kalıp hemşe ibadette olanlar, rükû ve secde ile namaz kılanlar için temizleyin diye tövsiye ettik. Paltarların, ibadet yerinin ve lazım gelirse bedenin temizlenmesi ibadet etmek için çok vacibdir. Dinimizdeki taharet, temizlik, üç növ temizlenmeni əhatə edir. Birinci, bədən, paltar və yerin təmizlənməsi. Buna necasətdən taharet deyilir. İkinci, dəstəmazsızlığın aradan qaldırılması. Qüsül və ya dəstəmaz almaq, bu da mümkün deyilsə təyəmmüm almaq, buna hədəsdən taharet deyilir. Üçüncü, qəlbin mənəvi kirlərdən təmizlənməsi. Qəlbin kin, təkəbbür, nifrət, həsəd və qısqanclıq kimi mənəvi kirlərdən təmizlənməsi, bunun yerinə iman, ixlas, təqva və gözəl əxlaqla zənginləşməsidir. Namaz fərz olanlara maddi və mənəvi təmizlik də fərz olur. Bunun üçün lazım gələn şərtlər bunlardır. Müsəlman olmaq, ağıllı olmaq, yetkinlik yaşına çatmaq, heyz və nifas qanının kəsilməsi, İbadət vaxtının girməsi, yuxu halının olmaması, unutma halının olmaması, hədə qorxu altında olmaması, su və ya təmiz torpağın olması. Velhamdülillahi Rabbil Aləmin.